O Farazdaq Əhləbeytin gözəl şairlərindəndir. Tarixi xatırlayırsınızsa, Kufə yolunda Hz. İmam Sənə Əleyhissalamla görüşü var. Hz. İmam Sənə Əleyhissalam o Farazdaqdan sonra Kufədən gəlirsən, mənə Kufə əhlinin halını söylə. Farazdaq İmama buyurur ki, ey İmam, Kufə əhlinin qalbi səni ilədir, amma qılıncıları Yezidlədir. O Fərazdağın bir atası olub. Peyğəmbərin səhabələrindəndir, gözəl imanlı, təqvalı insanlardan olub. Amma o da Cəhiliyyət dövründə müşriklərdən idi. Bütöv taş edirdi. Amma gözəl bir əxlağı var idi, yaxşı xüsusiyyətləri var idi, yaxşı işləri var idi. O işlərdən birisi bu idi ki, Cəhiliyyət dövründə bəzi insanlar ki, körpə doğulan qız uşaqlarını diri-diri torpağa aparıb basdırırdılar. Bu kişi gedərdi o ata-anaların yanına, müəyyən məbləğlər verərdi, o qız uşaqlarını onlardan alardı. Gətirərdi, saxlayardı, böyüdərdi, ərə verərdi. Tarixdə yazıblar 300-ə yaxın qız uşağını xilas edib bu kişi. Böyüdüb ərə verib. İslam gəlib, cəhiliyyət bitib. Bu kişi iman gətirib. Amma Quranda Allah buyurur ki, Allah müşriklikdən heç bir yaxşı əməli qəbul eləməyəcək. Yaxşı əməl ancaq ixlaslı olan əməldir. Yaxşı əməl ancaq Allahdan xatir olunan əməldir. Başqasına xatir insana xatir, bütə xatir, digər bir şeyə xatir, nəfsivə xatir, ürəyvə xatir, hər nə iş görsən o Allah üçün görməyib. Allah buyurur mən onu qəbul etməyəcəyəm. Və cahiliyyət zamanında müşriklərin Allahdan xatırı olmayan əməllərini Allah buyurur ki mən qəbul etməyəcəyəm. Yəni qiyamətin günündə onlara savab verməyəcəyəm. Bu kişi bu ayəni çox düşünür, çox fikirləşir baxır öz keçmişdəki yaxşı əməllərinə içərisiz sızıldı ya sızıldı ya gəlir Allahın rəsulunun huzuruna əyləşir Allahın rəsulunun huzurunda ya Resulullah atam anam sənə fəda olsun bir sualım var buyur necati olur o kişinin adı səhv etmirəmsə buyur necati nə ne sualım var necati deyir ey Allahın rəsulü mən bu ayəni oxudum Bu ayə mənə düşündürdü. Axı mənim də siz bilirsiz, bir qədər yaxşı aməllərim olmuşdu cəhiliyyət dövründə. İndi Allah onların heç birinə heç bir savab verməyəcək. Onları mənə qaytarbəyəcək o aməllərimi, yaxşı aməllərimi. Nouranlı kişi idi peyğəmbər baxır onun üzünə gülümsəyir. Deyir Allah artıq sənin o aməllərini sənə qaytarıb. Artıq qaytarıb. Necə qaytarıb ya Rasulullah? Nəcür qaytarıb? Nə halda qaytarıb? İmanla qaytarıb nəcati, imanla. İslamla qaytarıb sənə, İslamla. İslamın özü, imanın özü Allahın ən böyük nemətlərindəndir. İnsanlar var ki, hər şeylərindən keçməyə hazırdılar, amma imanları yerində qalsın. İslamlarından çıxmasınlar. Hər şeylərinə nə gəlir, gəlsin, amma imanlarına gəlməsin. İnsanlar var, duaları var ilahi. Bir bəla gələndə malıma gəlsin, imanıma gəlməsin deyə dua edənlər var. İslam imandır bəzən biz İslam ölkəsində, müsəlman cəmiyyətində yaşadığımız üçün bəzən ola bilər İslamın dəyərini bilməyək. Bəlkə bu torpaqda doğulmağımız özü bir naimətdir ki biz asanlıqla İslamla tanış olduq, asanlıqla İmana gəldik, asanlıqla hidayətə gəldik. Bunun üçün də şükür eləmək lazımdır. Bəlkə ən çox şükür eləmək lazımdır ki, ilah və rəbbim, sənə həmd və sən alar olsun ki, məni bir müsəlman kişinin bəlindən, müsəlman qadının rəhmindən dünyaya gətirdin. Müsəlman torpağında dünyaya gətirdin. Mən daha rahat hidayət oldum, İslamla tanış oldum, imana gəldim. Mən o səbrin Obuzlu ölkələrinin birində dünyaya gətirsəydin necə İslamla tanış ola bilərdik daha rahat. Nə qədər çətin olardı bizlər üçün. Deməli bu yaşadığımız torpağın özü də bir naimətdir biz üçün. Gərək anlayaq. Anladıqca Allahı daha çox sevəcəyik.